Səbail rayonunda otellərdən birində xüsusi karantin rejim qaydalarına əməl etməyən şəxslər saxlanılıblar. Vaxt Medianın Daxili İşlər Nazirliyinə istinadən verdiyi məlumata görə paytaxtın Səbail rayonunda otellərdən birində xüsusi karantin rejimi qaydalarına əməl olunmayan, sosial məsafənin, mövcud preventiv tədbirlərin şərtlərinin pozulması ilə müşahidə olunan görüntülərlə bağlı müvafiq nəzarət profilaktik tədbir keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Səbail rayon polis idarəsinin əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə yayılan görüntülərdə əks olunan şəxslər müvafiq polis idarəsinə dəvət olunaraq barələrində inzibati tənbih tədbiri tətbiq olunub. Saxlanılan şəxslərin hər biri ilə profilaktik izah edici söhbətlər aparılaraq onların diqqətinə çatdırılıb ki, bu əməllər ölkədə tətbiq olunan epidemiya əleyhinə rejimin, sanitariya gigiyena və karantin qaydalarına zidd olmaqla insanların həyat və sağlamlığı üçün risk daşıyır. Onlar izahatlarında bu hərəkətlərindən səmimi peşmançılıqlarını ifadə ediblər. Saxlanılan şəxslər inzibati xətalar məcəlləsinə uyğun olaraq məsuliyyətə cəlb edilib.